Hər birini salamlayıram, hörmətli dostlar. Bu video izahımızda Elm Nəşriyyatdan rezes buraxılış sınaqları 4-cü sınaqla gəlin baxaq. Mövzu adi volunlu kəsirlərdir. Gəlin başlayaq 1-ci sualdan izahımıza. N-in neçə qiymətində kəsir düzgün kəsirdir? Deməli, N bərabər düzgün kəsirlər nə idi? Surətin məxrəcindən, belə deyək də, kiçik olan kəsirlər. N bərabərdir 1, 2, 3, 4, 5, 6. Neçə qiymətində? 6 qiymətində. Doğru cavabı oldu 1, D variantı. İkinci suala baxaq. Aşağıdakı kəsirlərdən neçəsi düzgün olmayan kəsirdir? Surətin məxrəcə bərabər və yaxud da surətin məxrəcindən böyük olan kəsirlər. Düzgün olmayandılar. Məsəl üçün burada 7-də 9, 7-də 9, 7-də 10, 5-də 5 kəsir düzgün olmayan kəsirdir. 2 doğru cavab oldu. A variantı. 3-cü suala baxaq. Sual 3. Kəsirlərini müqayisə edin. Kəsirlərini görürük ki, surətləri bərabərdir. Surətləri bərabər olan kəsirlərdən, deməli, biz bilirik ki, məxrəci kiçik olan böyükdür. Yəni, burada məxrəci böyük olan isə kiçikdir. Ən kiçik C-dir, sonra A-dır, ən böyük isə məxrəci 5 olduğuna görə B-dir. C, A, B doğru cavabı oldu. 3, C variantı. 4-cü sual. Kəsirləri müqayisə edin. 19-da 57, 57-də 55 bərabərdir və də C bərabər 5-də 3. Deməli, burada 19-da 57-ni yazaram ki, 57-də çövürdüm da 51. 57-də 51 olduğuna görə, təbii ki, burada məxrəcləri bərabərsə, sürəti böyük olan böyükdür. A kiçikdir, B. C-ni isə hər tərəfi, məsələn, 11-ə vursam, 57-də 5 var burada, bu da 3 var. C bərabər 5-də 3. İndi 5-də 3 olsun, belə 5-də 3. Hər ikisi, heç fərqi yoxdur, mən bunu ortaq məxrəcə gətirmirəm. Hər ikisi nədir? Yəni düzgün kəsirdir. Bu 57-dən 55 çıxaram 2, 5-dən 3 çıxaram 2. Kəsirlərin surət və məxrəcləri arasında fərq eynidirsə, məxrəci böyük olan kəsir böyükdür. Təbii ki, B C-dən böyük oldu. B C-dən böyük oldu. Yəni heç bunları belə ortaq məxrəcə gətirməyə ehtiyac yox idi. Aralarındakı fərq eynidir. Aralarındakı fərq eyni olduğuna görə 19-dan 17 çıxaram 2, 57-dən 55 çıxaram 2, 5-dən 3 çıxaram 2. Buna görə məxrəci böyük olan ədəd böyükdür. Yəni ən kiçik burada C-dir, sonra A-dır, sonra B-dir. C, A, B. 4 doğru cavabı oldu. E variantı. 5-ci sual. 60 ədədinin 3-dəki hissəsi ilə 4-də 1 hissəsinin cəmini tapın. 60-ın 3-dəki hissəsini taparam, bərabər 63-ə bölərəm, 22-yə vuraram, 40. 60-ı vuraram, 4-də 1 hissəsini taparam, bərabər 15. 40 ilə 15-in cəmi olacaq, 55. Doğru cavabı oldu, 5B variantı. 6-cı sual. 8-də 3 hissəsi 27 olan ədəd tapın. Əgər hissə əvvəldə gələrsə, biz bilirik ki, 27-ni sürətə bölüb, məxrəcə vuracaq. 9, 9-u vuracaq, 8-də 72. Doğru cavabı oldu, 6B variantı. 7-ci sual. Sual 7. 4-də 1 kəsirin surət və məxrəcinə. Hansı ədədə əlavə etdikdə? 1-2 ədədə əlavə etdik. 3-də 2 kəsir alınır. Çarpaz vuraq. 3 plus 3x bərabər 8 plus 2x. X bərabərdir 5. Doğru cavab oldu. 7 E variantı. 8-ci sual. Məxrəcə 21 olan və 7-də 1 ilə 3-də 1 aralığında yerləşən. Adi kəsirlərin sürətləri cəmini tapın. Deməli, 21-də bu 7-də 1, 3 deməkdir. 3-də 1 isə 21-də 7 deməkdir. Deməli, bunların arasında yerləşir 21-də 4, 21-də 5, 21-də 6. Və sürətlərin cəmi olacaq 15. 8 doğru cavabı oldu. A variantı. 9-cu sual. 9-cu sual. 0 tam 27, 27. Sonsuz dövrü onluq kəsini adi kəsirə çevirin. 0 tam dövrdə 27 yazarıq ki, bu da dövrdəki ədədlərin sayı qədər məxrəcdə 9 yazılır. Yəni 2 dənə ədəd var. 1, 2, 99-da 27. 9-a bölsək 11-də 3. 9 doğru cavabı oldu. C variantı. 9C. 10-cu sual. Baxaq. Sual 10. Abituriyentlərin qruplar üzrə sənət vermələri diaqramına əsasən. Birinci qrupa bütün abituriyentlərin hansı hissəsini sənət verdiyini tapın. Çevrə tam 360 dərəcədir. 40 dərəcə, 100 dərəcə, 140, bu da 20, 160, üzərinə 80 gələrəm, 240. 360-dan 240 çıxarıq.
Bərabərdir 120 dərəcə. 120 dərəcə isə hansı hissəsini soruşur? 120 bölək 360 bərabərdir 1 bölək 3. Doğru cavab oldu. 10 D variantı. 11-ci sual. A minus B 1 bölək A. Deməli A bərabərdir 9-da 3-dür. B bərabərdir 9-da 4-dür. 1 bölək A. Yəni bunun tərsi. Yəni 3-də 9-dan çıxaram 4-də 9. 12 ortak məxrəc gətirərəm. 4-də vuraram bunu 3-ə vuraram. 36 minus 27 bərabərdir 12-də 9. O da bərabər 3-ə ixtisar aparsam 4-də 3. Doğru cavab oldu. 11 C variantı. 12-ci sual. 1 bölüye plus 1 bölüye beraber 3 olarsa. İndi bunu belə yazarım ben. Buradan AB'ye ortak məxrəc gətirərəm. Qalar A plus B. Bərabərdir 3. Buradan AB'ni taparam. AB A plus B'ni taparam. Bərabərdir 3AB. Sonra bunu ortak məxrəc gətirərəm AB'ye. 2AB plus B plus 3AB plus A. Bərabərdir. 2AB'nin üstü 3AB 5AB. Üstü gerek. A üstü gələk B'nin de yerini 3AB yazaram. 3AB bölək AB. Bərabərdir. 8AB'nin de AB'ni AB'ye bölsəm 8. Doğru cevab oldu. 12B variantı. 13-cü sual. Sual 13. Aşağıda kəsirlərin hansı şəklini göstərə bilməz. Ümumiyyətlə, sonluğunu kəsir şəklini göstərmək üçün məxrəc 2 və 5-in hasillərindən ibarət olmalıdır. İndi baxaq. 25, 5 vuraq 5-dir. 20 2-nin kvadratı vuraq 5-dir. 40 2-nin kubu vuraq 5-dir. 21 isə 3 7 olduğuna görə D variantı ola bilməz. Doğru cavab oldu. Deməli 13 D variantı. 13 D variantı. 14-cü sual. Sual 14. İfadənin qiymətini hesablayın. 1-dən 4-də 1 çıxaram. 1 4-də 4 deməkdir. 4-də 4-dən 4-də 1 çıxaram. 4-də 3. 4-də 3-ün kvadratı neçə eləyir? 16-da 9. Bu 16-da 9-u vuraram. 9-da 8-də üzərinə 5-də 1 gələrəm. 9-lar getdi. Bu da qaldı mı 1 bölək 2. İxtisar gedər 8-də plus 5-də 1. 10-u ortak məxrəc gətirərəm. 5 plus 2 bərabərdir. 10-da 7. 0-da 7. 14 doğru cavab oldu. A variantı. Sual 15. İfadənin qiymətini hesablayın. Hesablayaq. 1 tam 3-də 2. 3-də 5 deməkdir. Kvadratı. Vurulsun 5-də 2 minus 9-da 1. Yəni 9-da 25 vurulsun 5-də 2 minus 9-da 1. Burada qaldı 5. 9-da 5 dəfə 2-nin 10 minus 9-da 1. 9-da 9 bərabər 1. 15 doğru cavabı oldu. C variantı. 16-cı sual. Sual 16. İfadənin qiymətini hesablayın. Bax, burada 9 tam 10'da 6 hər iki tərəfdə ortaq olduğuna görə 17 tam 10'dakidən 7 tam 10'daki çıxarıq. Yəni 9 tam 10'da 6'nı ortaq vurğu mürtəzə xarici çıxarmışıq. 9 tam 10'da 6 vurulsun 10 bərabər 96. 16 doğru cavabı oldu. C variantı. 17-ci sual. 0'da 8'dən hansı da çıxdıqda? Yəni 10'da 8'dən x-i çıxsa 9'a 4 alınır. Buradan x bərabər 10'da 8 5-də 4 deməkdir. Minus 9-da 4. 45-ə ortak məxrəc gətirərəm. Bunu 9-a vuraram. Bunu 5-ə vuraram. 9 dəfə 4-ün 36. Biraz yavaş 36. Minus 4 dəfə 5-in 20. Bərabərdir. 45-də 36-dan 20 çıxaram. 16. 45-də 16. Doğru cavab oldu. 17. A variantı. Sual 18. İfadənin qiymətini hesablayın. Bax, 1 tam 7-dəki hər iki tərəfdə ortaqdır. Ortaq vurğu çıxararam mürtəzə xaricində. Nə qaldı? 6 tam 5-də 3 üstə gələk. 7 tam 5-də 2 bərabərdir. 7-də 9-u vuraram. 6 üstə 7 gələndə 13 tam 5-də 5. 13 tam 5-də 5 14 deməkdir. 7-yə bölsəm 1, 2, 9 dəfə 2, 18. Doğru cavab oldu. 18 Y variantı. Sual 19. Davam edək. 19-cu sual. İfadənin qiymətini hesablayın. 2 bölünsün. 1-dən 3-də 1 çıxanda 3-də 2. Üstə gələk. 3-də 1-in üstə 1 gələndə 3-də 4 bölünsün 2. Bərabərdir. Baxın, burada 3 qalxdı sürətə oldu. Bu ikilər ixtisar getdi. 3 qalxdı sürətə qaldı. 3. 1-də 3 plus. Bu 2 ixtisar getdi. 2 qaldı. 3-də 2. O da bərabərdir. 3 tam 3-də 2 bərabər 3-də 11. Doğru cavab oldu. 19 D variantı. 20-ci sual. Sual 20. İfadənin qiymətini hesablayın. Birinci kəsrin hər tərəfini vuraq 100-ə. Olacaq 2-də 20. Üstə gələk. İkinci kəsri də 100-ə vursam 3-də 6. Üstə gələk. Üçüncü kəsri ona vursam 5-də 50.
10 üstte gerek 2 plus 10 beraber de 22. 20 doğru cevabı oldu. B varyantı. Aha. 21. sual. X ve Y sadə ədədlər varsa X plus Y cəmini tapın. Deməli belə yazarıq. X bölünsün Y bərabərdir. Dövrdəki ədədlərin sayı qədər 90. Dövr ilə virgül arasındakı ədədlərin sayı qədər 0 yazaram. 38-dən də bax bu 3-ü çıxaram 35. Sadədir. Yəni bunlar ixtisar getməyən ədədlər olmalıdır. 5-ə bölsəm 18-də 7. Bax belə. 18 və 7 qarşılıqlı sadə ədədlərdir. X plus Y cəmini soruşursa 18 üzerine 7 gələrik 25. Doğru cevabı oldu. 21 C variantı. 22. sual. Hesablayın. 0 tam dövrdə 7 üstə gələk. Yəni bu 0 tam dövrdə 7-nin üzərinə bizə deyək. Aha. 0 tam 1 dövrdə 2-nin üzərinə 0 tam dövrdə 7 gələrəm. Belə də gələ bilərəm amma çevirin daha rahat olsun sizin üçün. Bu olacaq 9'da 7 işte gerek bu olacaq 90'da 12'den 1 çıxanda 11. 90'a ortak məxrəc gətirsəm 70 70 qalar. 70'in üstünde 11 gəlsəm neçə eləyər? 90'da 77. 87. Bərabər 3'ə ixtisar apararam. Qalar burada 30, burada qalar 29. Üzürü sən bu 81 olmalı. 87 neydi? Hə 9'a bölünür. Burada qaldı 10. Burada qaldı 9. O da bərabər 0,9. Doğru cavab oldu. 22 A variantı. 23. İfadənin qiymətini hesablayın. 0 tam dövrdə 2. İndi baxaq. Dövrdə 2 9'da 2 deməkdir. Bu isə 90'da 4. Bu da 90'da 20 yazaq bunu. Minus. 9'da 5. Bu isə 1 tam 9'da 6'dır. Yəni 9'da 15. 9'da 15. 90'lar getdi. 24'ə bölsək 5. 9'lar getdi. 5'e 15'ə bölsək 3'de 1. O da bərabər 3'de. 5 dəfə üçün 15. 15'dən 1 çıxanda 14. 3'de 14. Doğru cavabı oldu. 23 E variantı. 24. sual. Cəmi ailə ifadə edin. Gəlin bunları tərəf-tərəfə toplayaq. Bu cəm olsun ikisi düzdür. 6'da 1 üstün 6'da 5 yanında 1. 6'da 6 edir. 1 edir. 7'de 1 üstün 7'de 6. Bu da bizə 1 verir. 8'de 1 üstün 8'de 7. 8'də 1 üçün 8'də 7, 8'də 8, 1 verər. Bərabər A plus X. Məndən tələb olunur X-i tapmaq. 3 minus A. Doğru cavab oldu. 24 B variantı. 25-ci suala baxaq. Ana nahar üçün lazım olan kartofu 6 dəqiqəyə. Ona kömək edən qız isə eyni sayıda kartofu 12 dəqiqəyə soyur. Bütün kartofu birlikdə neçə dəqiqəyə soyurlar? Deməli, belə deyək. 6 dəqiqəyə, 12 dəqiqəyə. İkisi bir yerdə. 1 bölünsün. 6 üstə gələk 1 bölək 12. Bərabər 12 ortak məxrəc gətirəm 2 plus 1. 3 bölək 12 bərabər 1 bölək 4 bərabər 1 bölək 2. Buradan 2 də bərabər 4. 2 bir yerdə 4 dəqiqəyə soyalar. Bu düsturdur. Birinci işi bir işi A sada, ikinci işi həmin işi B sada görərsək 2 bir yerdə işi 1 bölünsün 2 sada görərlər. Bax belə. Doğru cavabı oldu 25 B variantı. 26-cı suala baxaq. İfadənin qiymətini hesablayın. 1 bölək 4, 4, 7, 7 vurak 10. Daha doğrusu, məxrəsdəki vuruqlar arasındakı fərq 3'ə bərabər olduğuna görə, qayda, birinci məxrəsdəki ən kiçik ədədlə ən böyük ədədi götürüb bir-birinə vururuq. 1 vurak 10. Sürətdə topluyuruq 3. O da bərabərdir. 10'da 3. Doğru cavab oldu. Doğru cavab oldu. 26C variantı. Sual 27. sual. İndi, buna deyib, o papar bunu tutulmasın. Ay, əlim batdı. Sual 27. Məxrəc 80-dan düzgün kəsirlər neçəsi ixtisar olunmur? Yəni, qarşılıqlı 80-dən kiçik və 80-də qarşılıqlı sadə olan ədədlərin sayını soruşur. 80-i vuruqlarına ayıraraq 2-yə bölünür 40, 2-yə bölünür 20, 2-yə bölünür 10, 2-yə bölünür 5, 5-yə bölünür 1. Yəni, 2-nin üstü 4, vuraq 5-in üstü 1-dir və olacaq A bərabərdir. Yəni 80 vurulsun. 1 minus. Bax bu 2 və 5 ədədi lazımdır mənə. 2-də 1. 1 minus 5-də 1. 80 vurulsun. 2-də 1 vuraq. 5-də 4. Burada qaldı 10. 8 dəfə 4-ün 32. 27 doğru cavabı oldu. D variantı. Sual 28. Məxrəci mərkəzi yox. Yəqin ki bu məxrəzi.
Bence 140 olan düzgün keserde neçesini sonsuz dövre onluk kəsir şeklinde göstermiyorlar. Sonsuz dövre onluk kəsir şeklinde göstermek için demeli. Evet bu sonlu göstereyim. 140'ı vuruklarına ayıram. 2'ye bölünür 70. 2'ye bölünür 35. 5'e bölünür 7. 7'ye bölünür 1. 2 ve 5'in hasiller. 2 vurak 2 vurak 5 beraberdi. 4, 20. Ve 20 denesini sonlu kesir şeklinde göstermek olursa, deməli 140'dan da çıxarıq 20 beraber, 120'sini göstermeye sonsuz dövr onluk sonsuz dövr onluk kesir şeklinde göstermiyorlar. 28 doğru cevabı oldu. B variantı. Nömrə 29. Sıxım əsasən y-x fərqini hesablayın. 12'ni vuraram. 4'te 2 tam 4'te 1, 4'te 9. Bu etdi 27. X oldu 27. 27'nin de 4'te 3'e bölmek, onu 3'e 4'e vurmak demektir. 9 defa 4'ün 36. Y'de oldu 36. 36'dan 27 çıxarıq. Beraber 9. Doğru cevabı oldu. 29 A variantı. Ve 30. son sualımız hesablayın. 1 minus 3'de 1, 3'de 2 demektir. 1 minus 4'de 1, 4'de 3 demektir. Vuraqdı bunlar. 1 minus 5'de 1, 5'de 4 vs. 20'de 19. Baxın 3, 3, 4, 4, 5, 5. Eğer birinci kəsrin sürəti qalıbsa ona çarpaz olarak sonuncu kəsrin məxrəci qalacaq. Yəni burada qalır 20'de 2, 2'yə bölsək 10'da 1. Doğru cevabı oldu. 30 Y variantı. Bu qədər. Diqqətinizə görə sağ olun.